Salam hörmətli izləyicilər, xoş gördük sizləri. Bu günlərdə bu videoda sizinlə bir kombi haqqında, Bosch Classic kombisi haqqında məlumat vermək istəyirəm. Yəni bir zəng oldu, soruşuldu və onunla bağlı bəzi problemlər yaşanıb. Onu sizinlə bölüşməyi yenə deyirəm, özümə borc bilirəm. Yəni bu Bosch kombilər çox geniş yayılmış kombilərdən biridir. Yəni müxtəlif markaları var, yəni modelləri var. Bosch Classic, Condense, Condense 2000, Bosch Silver, Classic Plus və bu kimi başqa klassik kondenserlər var, modelləri var və hamısı da ki özünü çox keyfiyyətli bir kombi kimi göstərib. Bugünkü mövzumuzda olunan zəngə görə bir məlumatı sizinlə bölüşmək istəyirəm. 60-70 işığı LED işıqları, yəni orada qırmızı, yaşıl işıqlar var. Onlar eyni vaxtda yanıb sönür. Yəni 60-70. Əvvəl 60 yanmalıdır, sonradakı 70 verməlidir. Yəni belə proqramlaşdırmada belə bir şey gedir də. Hər ikisi də eyni kodu verir. Yəni hər ikisində də eyni kod verirsə, bu demək olar ki, anlama gəlir, yanıb sönmə ümumiyyətlə xəta kodudur. Yəni qırmızı işıq yanıb sönürsə, baca prosestatı, məsələn 60 LED-ində LED işığı yanırsa, qırmızı işıq bu artıq özünü göstərir ki, baca prosestatı xətasıdır. Yəni baca prosestatı xətası nə ola bilər? Yəni nədən baş verə bilər ki, belə bir şey baş versin? Burada əsas səbəb tıxanmadır. Tıxanmadan əmələ gələn bir xətadır. Tıxanma niyə baş verir? Tıxanma ona görə baş verir ki, çöldən içəri təmiz hava və bayıra çıxan atqı qazı demək olar ki, zamanla borularda əmələ gətirir. Əf deyəndə yəni tıxanma əmələ gətirir. Toz təbəqəsi yığılır və tıxanma əmələ gəlir. Havanın və qazın bayıra çıxmasına, yanmış qazın bayıra çıxmasına maneçilik törədir və bu kimi hallar baş verir. Bəzən də axtardığımız bu səbəb baca problemi olmur da, yəni baca prosestat problemi olmur. Və başqa bir fəsadlar verir və bu səbəb də gəlir çıxır fan, kart və prosestata. Əslində kart verir də, yəni fandır, prosestatdır, kartdır, bunları verir. Baca tıxanmasından əmələ gələn səbəblər kimi göstərilir, ancaq bu belə olmur. Burada isə 60-70 işığı ikisi bir yerdə yandığına görə bu aydın məsələdir ki, yenə deyirəm, baca, prosestat, fan və lap axırda da kartdır. Yəni bu ardıcılığı araşdırma aparmaq lazımdır. Niyə bu kodu verir və nə üçün verir və lap axırda da məlum şeydir ki, fan işləmirsə biz axırda kartdan müraciət eləməliyik. Fan motoru işləməyəndə biz kartdan müraciət edirik. Ola bilsin ki, orada hər hansı bir fəsad, ya kabel boşluğu, ya kabel qırıltısı və hətta açıb bağlama, qapama relələrindən biri sıradan çıxmış olur. Ona görə də biz onu aradan qaldırmaq üçün birinci səbəb tapmalıyıq. Səbəb də ki, aydın məsələdir. İndi təlimat kitabçalarında da verir bu kodları. Təlimat kitabçasında 60-70 dedi yanırsa artıq baca problemidir bu. Bacanı biz söküb baxırıq ilk öncə. Çox diqqətlə baxırıq, görürük onun içərisində nə var, nə yox. Əgər bacalarda bir şey yoxdursa, biz onu fanda və prosestatda axtarmalıyıq. Yəni fan prosestat işləyirsə, bu ardıcıllıq var, yoxlama ardıcıllığı da var. Fanı yoxlamaq üçün elektrik mənbəyindən ayırıb orada, onun başlıqlarına keçən bağlantıları çıxardıb, başqa bir cəryandan yoxlamaq olar, kənardan bir cəryan verib onu yoxlamaq olur. Yəni bu vəziyyətdə əgər fan işləyirsə, artıq fan işlək vəziyyətdədir. Yox, əgər işləmirsə, demək ki, fanın üstündədir. Belə bir fikir bildirirəm. Yəni fan işləyərsə, prosestat işləməlidir. Yəni fanın əsas işi prosestatı, kontaktlarını birləşdirib alışmaya kömək eləmək üçündür. Yəni fan işləyirsə, fan havanı sorursa və orada üfləmə sorma əməliyyatı yerinə yetirilirsə, bu zaman prosestatın içindəki diafraqma havadan sorulması, çıxılmasından gedib kontaktları çıxır və kontaktlar bir-birinə toxunan kimi avtomatik olaraq yanma kamerasına, alışma kamerasına, elektrodlara, alışma elektrodlarına qığılcım verməyə başlayır.
Bu proses yerinə yetirilirsə və yerinə yetirilirsə, günah fanda deyil, prosestatda axtarmaq lazımdır. Prosestatda da bu əməliyyat yerində olarsa, yəni prosestatda da yoxlaya bilərik. Silikonlu borunda üfləyib sormaqla onun işlək olub olmadığını bilmək olar. Hətta multimetrlə də bunu yoxlamaq çox asandır. Multimetrlə də bunu yoxlamaq üçün birinci o silikonlu boru ilə ya üfləmə, ya sorma bir vəziyyətini saxlayıb, multimetrin başlıqlarını iki başlığa birləşdirmək lazımdır, elektrik bağlantısı başlığına. Əgər orada bazl səsi, yəni siqnal səsi gəlirsə, bazl sistemində siqnal səsi gəlirsə, bu artıq işlək vəziyyətdədir. Hətta onu sorub, üfləyib sorma əməliyyatlarını aparanda da bilmək olur ki, o həqiqətən də işləkdir. Yəni bu 60-70 ledinin ikisinin eyni vaxtda yanmağı birinci baza prosestat fan problemidir. Yox, əgər bütün bunlardan sonra yoxlama aparılandan sonra görürük ki, burada heç bir şey alınmır, onda biz məlum məsələdir ki, anakartdan müraciət edirik və onu başlayırıq incələməyə. Bu da ki, yəqin ki, kimisə əlindən gəlirsə özü eləyə bilir, kimisə əlindən gəlmirsə, bunu yəqin ki, elektronik anakart firmalarına, servislərinə aparıb orada təmir elətdirə bilərlər. Yəni, bunu öz başına anakarta girib, onu daxil eləmək, onu hissələrinə daxil eləmək məsləhət görmürəm. Yəni, mütəxəssisə müraciət edin, qoy onlar sizə köməklik göstərsinlər. Belə bir vəziyyəti nəzərdən keçirmək istəyirəm ki, əgər müraciətlə 60-70 işığı, led işığı yanırsa, ona görə bu boş klassik kombisində o qalan işıqların da nə üçün yandığını sizə mən izah eləmək istəyirəm. Yəni, özümə boz bildirəm bunu. Yəni, bir tanıtım kimi, anlatma kimi bunu başa salmaq istəyirəm. Burada 60-70 yanmışdı. İndi biz 40-50, 40-50, 50-50-60, 60-70 və belə 40-50-60-70 işıqlarının yanıb sönməsini araşdıraq. Burada 40 yanıb sönürsə, burada əgər bu 40 yanıb sönürsə və kombimiz qış rejimində işləyirsə, bu artıq ana esenjorun tıxanması problemi kimi nəzərdə tutulur. Demək, 95 dərəcə temperaturdan yüksək bir həddə gəlib çatır və qış rejimində, bu proses qış rejimində baş verirsə, 40 işığı yanıb sönürsə, bu artıq ana esenjorun tıxanması deməkdir. Yəni, tıxanma da ki, aydın məsələdir, zamanla işləyən esenjor, aydın məsələdir. Buradakı suyu dövr elətdikcə, suyun tərkibindəki kalsium, maqnezium, hər hansı bir element, mineral olsun, nə olsun, kirəzləşmə əmələ gətirir və ana esenjorun tıxanmasına səbəb olur. Ana esenjor tıxananda artıq keçiricilik zəifləyir, su tez qızır və limit termostatı işə düşür, sistemi ayırır. Bu da ki, kombinin həm iş prinsipinə, həm də ki, onun sıradan çıxmasına səbəb olur. Tez sıradan çıxmasına daha doğrusu səbəb olur. Əgər bu yay suyunda baş verirsə, yəni yay suyu deyəndə kran açılanda baş verirsə, məişət suyu deyək, bizim istifadə elədiyimiz, məsələn, mətbəxdir, hamamdır, hər hansı bir kran açılanda, isti suyu kran açılanda baş verirsə, bu üç yollu vana və filtrdən şübhələnmək olar. Burada artıq bildik ki, məsələn, qış rejimində bu baş verirsə, bu ana esenjorda olub. Yay rejimində baş verirsə, üç yollu filtr və bu kimi problemlərlə üzləşə bilərik. 40-50 işıqları yanıb sönürsə, bu radiator sisteminə gedən sensor, istilik sensoru, NTC sensorundan asılı olur. Yəni, o əgər bu işıq yanıb sönürsə, 40-50 işığı yanıb sönürsə, artıq burada bilməliyik ki, radiator sensoru, NTC sensoru da, istilik sensoru onunla problem əmələ gəlir. O da ki, yenə deyirəm, yoxlamaqla, multimetrdən NTC sensorun borunun üstündən çıxarıb yoxlamaqla biz bunu təyin edə bilərik. Sağlamdırsa, məsələn, orada yoxlama qaydaları var, qızdırmaqla yoxlamaq və bir də ki, multimetrlə yoxlamaq. Çox sadə bir sxem kimi yoxlanılır və sonra bura gəlir 50 yanıb sönürsə, tək 50 yanıb sönürsə, alovlanma yoxdur. Alovlanma da hansı səbəblərdən olar? Qaz olmaz. İlk növbədə qazın olub-olmadığını yoxlamaq lazımdır. Əgər qaz varsa, qazı kənarda yoxlamaq olar ki, daha doğrusu, məsələn, mətbəxinizdə qazı açıb, orada yandırıb yoxlaya bilərsiniz. Görsək, qaz varsa, demək, burada şübhələnməli bir şey qalır, qaz klapanı. Qaz klapanını da yoxlamaq üçün onun da müxtəlif yolları var.
Ümumiyyətlə, əgər gəlmirsə, böyük bir ehtimal ki, qaz problemi qaz klapındandır. Yəni açıb bağlama, qapama və ola bilər qaz modulyatorunun özündə də qazın dalğalanmasını təmin edən modulyatorda da problem olar. Bu da ki, yenə deyirəm, onu mütəxəssis yoxlamalıdır. Kombi servislərində yoxlatdıra bilərsiniz. Hər hansı bir elektronik işlə bacaran mütəxəssis də ondan istifadə edə bilər. Onu sökülməsində, yığılmasında iştirak edə bilər. Qaldı ki, alovlanma yox olması birinci qazla bağlı problemdir. Yəni qazın olmaması alovlanmaya vermir. Alovlanma var, ancaq ateşləmə yoxdur. Bu da yenə deyirəm, başqa mövzudur. Bizim alovlanma olmadığına görə qaz problemidir. Qaz olandan sonra ateşləmə gedir. Yəni bura kimi ancaq qazın olmaması və qaz klapında problem olduğunu göstərir. Sonra gəlir 50-60 ledi yanıb sönür, yəni işığı yanıb sönür. Buradakı vəziyyət isə üç yolda istiqamət dəyişdiricinin problemi ki göstərilir də. Yəni ya tıxanmış ola bilər, ya da ki hər hansı bir nasazlıq ola bilər. Motor işləməz, üç yollu motoru işləməz və bu vəziyyətdən onu yoxlamaq da mümkündür. Yəni yenə deyirəm, bunu da cəryandan ayırmadan, üç yollunun motorun üstündən çıxarıb cəryandan ayırmadan əlimizdə tutub, ya yaxınlıqsa mətbəx suyunu açmağa, kombi mətbəxdə yerləşirsə, əlimizlə kranı açıb baxanda görürük ki, motor irəli bağlayanda geri və belə bir şey olmadı. Açıb bağlayanda irəli-geri hərəkət eləməlidir. Yox, əgər irəli-geri hərəkət eləmirsə, demək artıq üç yollunun motoru sıradan çıxıb. Onun yenisi ilə əvəz etmək lazımdır. Bir də şey xatırladım ki, bir şeyi ki dəyişəndə, hər hansı bir hissəni dəyişəndə, mütləq onun üstündəki zavod nə qoyubsa, o markaya uyğun qoymaq lazımdır. Yəni orada artıq əskik bir şey qoymaq, indi düzdür, həmin dəqiqə baş verməyə bilər o xətalar. Sonra müəyyən zamandan sonra başlayır orada özünü göstərmək ki, məsələn, çox pis fəsadların, yəni sıradan çıxmasına, yanmasına səbəb olur, əlavə xərcə düşməmək üçün bunu deyirəm. Yəni istiqamət dəyişdiricinin işləməməsi 50-60 işıqlarının yanıb sönməsinə səbəb olur. Qırmızı işıq aydın məsələ ki, xəta kodu verir. Bir də 40-50 üzr istəyirəm, 60-70 yanıb sönürsə, 60-70 işığı yanıb sönürsə, bu da məişət isti su kranları açılan zaman baş verən xətadır. Yəni burada NTC sensorlar, yenə deyirəm, biri istilik sisteminin NTC sensorudur, biri də məişət isti su sensorunun NTC sensorudur. Yəni istilik alıcı sensorlar, istiliyi hiss edən kimi bütün proseslər istilik həddə çatır, onu ayırır, sonra aşağı temperatura düşür, onu da yenə qoşmaq üçün bunlardan istifadə olunur. Burada problem nədir? Problem yenə deyirəm, multimetrlə yoxlayıb onu yerində həll etmək olar. Yəni işləmirsə, yenisindən əvəz olunmalıdır. Əsas NTC sensorları, yəni istilik sensorlarını mütləq öz markasına uyğun olanda, məsələn, neçə kilondur, neçə wattdır, neçə voltdur, belə bir şeyləri diqqətli olmaq lazımdır. Qızma temperaturunu da nəzərdə saxlamaq lazımdır orada. Sonra gəlir, məsələn, 40-50-60 yanıb sönürsə, 40-50-60 yanıb sönürsə, burada artıq demək olar ki, biraz şübhəli bir şey qaldır. Yəni 40-50-60 yanırsa, artıq yüksək temperaturu göstərir bu. Yəni həddindən artıq qızmanı göstərir. Bu qızma da o zaman baş verir ki, artıq suyun dövrəsi zəifləyir, ya tıxanma var, ya filtr dolu, ya radiator xəttində nəsə bir problem var, yəqin ki, axına mane olan bir problem var ki, bu temperatur qalxır. Bu temperaturun 95 dərəcədən yuxarı qalxması, bəzilərdə ola bilər ki, 100-dən, 110-dan, bəzilərində 120-dən, belədir də, limit termostatı neçəyə uyğunlaşdırılıbsa, kombinin zavod quruluşuna görə o temperaturda da o dayandırmalıdır. Yəni limit termostatı 95 dərəcədən yuxarı qızırsa və qoruyucu bir vasitə kimi, təhlükəsizliyi təmin edən bir vasitə kimi olduğuna görə avtomatik olaraq kombini durdurur, işə düşür və kombini durdurur və kombini saxlayır. Ta o vaxta kimi bərpa olunmaya kimi işə düşmür. Resetləmə də versən, nə versən ver, xeyri yoxdur. Bunu da anlamaq üçün birinci hissə yoxlamaq lazımdır. Filtr yoxlamaq lazımdır. Ana esenjor, kiçik esenjor yoxlanmalıdır ki, görək hansında tıxanmalar var. Bunlar ardıcılıqla yoxlanmalıdır. Yenə deyirəm, bir-iki şey kombidə açılıb, əgər qapağı açılırsa, orada demək olar ki,
birbaşa təmizlik işlərinə baxmaq lazımdır. Yuxarıdan aşağı fanı, nə bilim pressostatdır, nədir, yanma kamerasıdır. Bunların hamısının təmizliyini aparsanız daha gözəl olar. Yəni qapaq açılanda mütləq mən xoşlayıram ki, ona bütün texniki qulluq aparım da. Yəni belə bir şeyi özümə borc bilirəm. Sonra limit termostatın, limit termostatı haqqında daha bir şey deyim ki, əgər limit termostatı düyməlidirsə, onun ortasında düymə varsa, o aydın məsələdir ki, onu kimsə müdaxilə edib knopkasının yerinə basıb oturmayınca o işə düşməyəcək. Bir də var ki, mexaniki onlar özü ayırır, özləri qoşurlar. Yəni ayırır, yenə görsən ki, işləyir. Bir də sürətlə qalxır temperatur, təzədən ayırır bunu. Bu da ki, açıb bağlayan özüdür də, avtomatik olaraq açıb bağlayır. Ancaq düyməlilər, knopkalılar, onlar mütləqdir ki, kombinin qapağı açılsın və o düymə basılsın. Basılmasa onu işləməyəcək. Yəni bu da ki, özünü göstərir nədə? Məsələn, bir dəfə, 2 dəfə, 3 dəfə, 4 dəfə yanıb sönürsə, artıq bu xətadır, böyük bir xətadır, problemdir. Bunu limit termostatını dəyişmək lazımdır. Limit termostatı çox sadə bir üsulla dəyişilir, 2 dənə xırda şurupla bağlanır və bir şey də nəzərinə çatdırım ki, əgər onun altında, sökən zaman altında ağ bir təbəqə görsəz, çox da fikirləşməyin ki, bu ərkdir, nədir? Xeyr, bu termal bir məzundur, altında yaxlıdır ki, istiliyin yaxşı keçirilməsini və oksidləşmənin qarşısını almaq üçündür. Sonra gəldik boş plastik kombilərdə burada nəyin kodların axırına gəldik çatdıq. Burada demək olar ki 40, 50, 60, 70 kodu verir. Yanıb sönür. Yanma kamerası problemi kimi görükür bu. Yəni burada artıq özünü göstərir. Bu da nədən əmələ gəlir? Eyni ilə limit termostatı kimi bir problem kimi yaşanır burada. Burada o zaman baş verir ki 40, 50, 60, 70 işıqları o vaxt yanır sönür ki, bunlar demək hamısı yanıb sönürsə problem çox böyükdür. Yəni burada yanma kamerasında tullantı qazı yığılır və bayıra çıxa bilmir. Bu bayıra çıxmamağın da səbəbi yenə deyirəm, baca, fan, prosestat ola bilər. Yəni bunların hər hansının birində problem olanda bu tıxanma baş verir. Yəni yanmış atqı qazı bayıra çıxa bilmirsə, demək olar ki, orada avtomatik söndür və həmin an orada yüksək temperatur qalır. Tutaq ki, 80 dərəcəyə qoyulubsa kombi, orada ani olaraq dayanan kimi o temperatur orada qalır və limit termostatı yenə bayaq dediyim kimi atır və kombini durdurur. Və bu iki olaraq 40, 50, 60 və 40, 50, 60, 70 bu istiliklə bağlı olduğuna görə birində limit termostatı, birində isə tıxanmadan istilik yaranır və limit termostatı burada yenə işə düşür. Yəni beləliklə boş kombi möhtəşəm bir kombi olmağına baxmayaraq, hər bir kombidə xətalar var. Bu xətalar o demək deyir ki, elə tək Emerqaz kombidə, yəni Baymakda, Baykanda, Voltda, Vismanda, hər hansı birində, Çapidə, belə bir şeydə olsun. Yəni hər birində bu əməliyyat baş verir və bu əməliyyatların baş vermə səbəbləri ondan asılıdır ki, birinci növbədə texniki qulluq aparılmalıdır. Bu sözü mən həmişə xatırladıram və deyirəm ki, birinci kombizə vaxtında qulluq eləyin. Əgər istəyirsinizsə, kombi sizə vaxtında yaxşı, məsələn, həm isti suyu verməyində, həm istilik sisteminin rahat işlənməsini istəyirsinizsə, ona qulluq aparın. Vaxtında soyuq su xəttinin üstündəki filtrləri təmizləyin. Vaxtında gediş-dönüş xəttinin üstündəki, radiatorlara gedən xəttin üstündəki filtri təmizləyin. Ana esenjora qulluq eləyin. Kiçik esenjora qulluq eləyin. Bala esenjor deyirlər ona. Yəni bunlara qulluq eləmək kombinin uzun ömrü olması deməkdir. Fan təmizlənməlidir, presostat yoxlanmalıdır. Yanma kamerasına diqqətlə baxsaz, bəzən çox vaxtı orada böyük bir təbəqə əmələ gəlir. Yanmış qaz çox çirkli olur, kütləsi çox ağır olur. Orada keçirilməməzlik yaradır. Ana esenjorun arasını bəlkə də açıb baxmayanlar var. Orada açıb baxanda o həm yanmış vəziyyəti görükür orada və bir də ki, aralıqda laton təbəqələr arasında, o pərdələr arasında keçirilməz bir vəziyyət gətirir. Yaşıl, ağ bir vəziyyət gətirir. Yəni texniki qulluq lazımdır. İnsan özünə baxdığı kimi, qulluq elədiyi kimi ona xidmət edən hər bir qurğuya da xidmət eləməlidir. Yəni bu bizə xidmət edir və biz də ona xidmət eləməliyik. Qarşılıqlı olanda hər şey gözəl alınır. Çox sağ olun, təşəkkür edirəm.